Hər kəsi Xəbər Bələdçisi kanalından salamlayıraq. Qarabağla bağlı mütəmadi xəbərlər verdiyimizə görə erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib, şərh bölməsində Qarabağ Azərbaycandır yazın. Təcili Zəngəzur dəhlizi açılır. Eni 5 kilometr olacaq. Tehran-Bakıdan çəkindi. Ermənilər 30 il iqtisadi və nəqliyyat blokadasında olduqlarından şikayət edirdilər. İndi onlar bu blokadaların aradan qaldırılmasından şikayətlənirlər. Kaim Az xəbər verir ki, bu fikirləri erməni siyasi analitik Armin Baqdasaryan bölüşüb. Bu vəziyyətdən çıxmaq üçün resurslarımız yoxdur. İndi düşünə biləcəyimiz yeganə şey bu dalandan az itkilərlə çıxmaq olmalıdır. Ermənistan hakimiyyətinin azərbaycanlılara Zəngəzurda 5 kilometr enində dəhlizə artıq razılıq verdiyini dair təsdiqlənmiş məlumatlar gəlməkdədir. İranın mövqeyinə gəlincə Tehran Azərbaycandan çəkinir, çünki hesab edir ki, Qərb bu ölkənin ərazisindən onunla mübarizə aparmaq üçün istifadə edə bilər. İran həm də Ermənistandan qorxur, amma gücünə, qüdrətinə görə deyil. Ona görə ki, İrəvanla uzun müddətli razılaşmaya nail olmaq mümkün deyil. Ermənilər öz mövqelərini 2 həftədə dəyişə bilən millətdir, deyə erməni ekspert qeyd edib. Azərbaycanda tədrisə başlanılan tarixdən indiyədək 4432 ümumi təhsil müəssisəsindən 19 məktəb 89674 sinifdən 505 sinif distant formaya keçirilib. Publika Az xəbər verir ki, bu barədə Təhsil və Səhiyyə Nazirlikləri birgə məlumat yayıb. Qeyd olunub ki, bu siniflərdən 72-də əyani təhsil forması artıq bərpa edilib. Hazırda 433 sinif distant formada tədrisə davam edir. İndiyədək 1.595.108 şagirddən 3.477-si, məktəblərdə çalışan 229.871 nəfər heyətdən 2.494-ü COVID-19-a yoluxub. YF siniflər üzrə yoluxma sayı 637 nəfər, VX siniflər üzrə 1.755 nəfər, X siniflər üzrə yoluxma sayı isə 898 nəfər təşkil edib. Şagirdlər arasında yoluxma halları nəzərə alınaraq valideynlərə müvafiq tibbi göstərişləri olan 12 yaşdan yuxarı yeniyetmələri vaksinasiyaya cəlb etmək tövsiyə olunur. Yeniyetmələrin vaksinasiyası hər iki valideynin razılığına əsasən Bakı Sağlamlıq Mərkəzində həyata keçirilir. Koronavirusun daha yoluxucu delta ştammının gündəmdə olması, bundan əlavə mövsümlə əlaqədar havanın dəyişməsi epidemiyanın daha geniş yayılması riskini artırır. Belə olan halda xəstəliyə qarşı immuniteti artırmaq üçün üçüncü dozanın vurulması ehtiyacı yaranır. Bunları nəzərə alaraq Səhiyyə Nazirliyi hər iki doza vaksin olmuş müəllimləri ikinci dozadan 6 ay keçdikdən sonra üçüncü doza ilə peyvəndlənməni zəruri hesab edir. Qeyd edək ki, hazırda ümumi təhsil məktəblərində tədris prosesi müvafiq qaydalara uyğun şəkildə davam etdirilir və yaxın həftələrdə bütün təhsil müəssisələrinin distant tədris formasına keçidi planlaşdırılmır. Ənənəvi tədrisin davamlı olmasını təmin etmək üçün sosial məsafəni gözləmək, sanitar gigiyena qaydalarına əməl etmək önəmlidir. Növbəti həftələrdə də yoluxma halları baş verdikdə siniflərin daha kütləvi yoluxma olduğu təqdirdə isə məktəblərin distant təhsilə keçirilməsi prosesi davam etdiriləcək və bu barədə ictimaiyyətə mütəmadi məlumat veriləcək. Xatırladaq ki, Nazirlər Kabinetinin tədris və təlim-tərbiyə prosesinin təşkilinə dair müvafiq qərarına əsasən sentyabrın 22-sindən İYV, sentyabrın 29-undan isə X sinifləri üzrə eləcə də bütün təhsil müəssisələrində əyani tədrisə başlanılıb. Bu müddət ərzində təhsil müəssisələrində tədris prosesi xüsusi karantin rejiminin qaydalarına uyğun təşkil edilib. Ümumi təhsil məktəblərində çalışan təhsil işçilərinin 80%-dən çoxu COVID-19-a qarşı hər iki doza vaksin olunub. Müvafiq qaydalara uyğun olaraq məktəblərdə koronavirusa yoluxma qeydə alındığı halda Səhiyyə Nazirliyinin gigiyena və epidemiologiya mərkəzlərinin rəyi əsasında lokal bağlanmalar barədə qərar qəbul edilir. Rusiyanın Ryazan vilayətinin Şilov rayonunda elastik zavodunun barıt sexində yanğın baş verib. Kanal Az xəbər verir ki, xilasetmə xidmətindən TASS-a bildirilib ki, hadisə nəticəsində 7 nəfər ölüb, 15 nəfər yaralanıb. EFAŞ-in yerli idarəsindən 9 nəfərin taleyinin naməlum olduğu açıqlanıb. Yanğına texnoloji prosesin pozulmasının səbəb olduğu bildirilir. Hadisə yerinə yanğın söndürmə briqadaları və 2 təcili yardım heyəti cəlb olunub. Yanğının qarşısını alınması üçün tədbirlər görülüb. Xilasetmə xidmətindən verilən açıqlamaya görə yanğın barıt saxlanan bir mərtəbəli sexdə qeydə alınıb. Əhali üçün təhlükə olmadığı bildirilir.
Ermənistanda bizə lazım olan iki nəfər var. Paşinyan və Arutyunyan Azərbaycanlı şərhçidən maraqlı açıqlama Ermənistanda bizə lazım olan iki nəfər. Nikol Paşinyan və Arayk Arutyunyan. Bizə lazım olan isə iki ifadə mövcuddur. Qarabağ Ermənistan deyil və ya Böyük Ermənistan yoxdur. Yeni Sabah az xəbər verir ki, bunu siyasi şərhçi Əziz Əlibəyli qeyd edib. Onun sözlərinə görə gec də olsa ermənilər hər iki fikri səsləndiriblər. Amma mənə ən çox maraqlı gələn siyasətçi Vigen Xaçatryanın fikirləri oldu. Vigen Xaçatryan deyil, açsaq olmadan Ermənistanın gələcəyi yoxdur fikrini təbliğ etmək çox təhlükəlidir. Yəni, Ermənistanın gələcəyi açsaq sayəsindədir, açsaq varsa Ermənistan olacaq, yoxsa olmayacaq. Siyasi mövqe baxımından bu belə olsa da səhvdir. Amma bu demək deyil ki, məsələdən imtina edirik. Amma son məqsəd artsaq yox Ermənistandır, deyə Əziz Əlibəyli bildirib. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin diqqət və qayğısı nəticəsində Azərbaycan ordusunun yüksək dağlıq ərazilərdə xidmət edən hərbi qulluqçuların sosial məişət şəraitini yaxşılaşdırılması istiqamətində aparılan işlər davam etdirilir. Müdafiə Nazirliyindən Yeni Sabah AZ-a verilən məlumata görə, Nazirliyin rəhbərliyi Kəlbəcər və Laçın rayonlarında yerləşən bir sıra döyüş mövqelərində olub, burada xidmət edən hərbi qulluqçuların sosial məişət şəraiti ilə maraqlanıb. Müdafiə Nazirinə məruz olunub ki, dövlət sərhəddində 3400 metrədək hündürlükdə, o cümlədən Kəlbəcər və Laçın rayonlarının digər sahələrində yerləşən döyüş mövqelərində inşa edilən konteynerlərdən ibarət modul tipli yerləşmə məntəqələrində şəxsi heyətin bütün zəruri ehtiyacları qarşılanıb. Bu məntəqələrdə silah otağı, yeməkxana, mətbəx, ərzaq və əşya anbarları, hamam sanitar qovşağı, eləcə də istilik sobaları ilə təchiz edilmiş yataqxana mövcuddur. Ərazinin fasiləsiz elektrik enerjisi ilə təmin olunması məqsədi ilə generatorlar və günəş panelləri quraşdırılıb. Bildirilib ki, döyüş növbətçiliyinin gecə və gündüz keyfiyyətli təşkili və aparılması üçün bütün lazımi şərait yaradılıb. Mövqelər texniki müşahidə avadanlıqları ilə təchiz olunub. Komanda müşahidə məntəqəsindən qarşı tərəfin fəaliyyətini izləyən general-polkovnik Zakir Həsənov döyüş növbətçiliyinin təşkili və aparılması ilə bağlı əlavə göstərişlər verib. Müdafiə Naziri hərbi qulluqçular üçün yaradılan şəraiti və onların mənəvi-psixoloji hazırlığını yüksək qiymətləndirərək məmnunluğunu ifadə edib. Nazir şəxsi heyətin sosial məişət şəraitinin yaxşılaşdırılması və döyüş qabiliyyətinin daha da artırılması ilə bağlı komandanlıq qarşısında müvafiq tapşırıqlar qoyub. Yoruskafan yolunda gömrük buraxılış məntəqəsi quruldu. İran maşınları vergi ödəyir, bundan sonra İrandan Ermənistana yük daşıyan tırlar Azərbaycanın Yoruskafan yolu üzərində qurduğu gömrük buraxılış məntəqəsindən keçib gedəcək. Erməni kevləri xəbər verir ki, bu haqda ötən gün Yorus şəhərinin vitse-meri Kara Köçəryan jurnalistlərə bildirib. Onun sözlərinə görə Azərbaycan tərəfi yolda nəzarət məntəqəsinin tikintisini başa çatdırıb. Və hazırda məntəqənin qarşısında çoxlu sayda İran tırları keçmək üçün növbə gözləyir. Köçəryan habelə deyib ki, Azərbaycan tərəfi Yoruskafan yolunun üzərində yanacaq doldurma məntəqəsi də tikməyə başlayıb. Yorusda hərəkət isə məhdudlaşdırılıb və hər saatda bir həyata keçirilir, o deyib. Xatırladaq ki, Yoruskafan yolunun 22 kilometrli hissəsi hələ Sovet dövründən Qubadlı ərazisindən keçirdi. Ötən ilin dekabrında Azərbaycan Ermənistanla bu istiqamətdə dövlət sərhədlərini bərpa edəndən sonra yolun həmin hissəsi də Azərbaycanın nəzarətinə keçmiş oldu. Bir müddət həmin yolla İran tırlarının maneəsiz hərəkətinə imkan yaradılmışdı, lakin həmin tırların bir qisminin Ermənistan üzərindən Qarabağa. Azərbaycan ərazilərinə qanunsuz daxil olması hallarına son qoyulmaması Bakını məcbur etdi ki, yolda polis nəzarəti tətbiq etsin və tranzit yük daşımaları haqda qanunvericiliyin tələblərinə uyğun olaraq həmin maşınlardan yol vergisi tutsun. Bu məsələ İranla Azərbaycan arasında gərginliyə gətirib çıxarsa da nəhayət rəsmi Tehran Azərbaycanın haqlı mövqeyi ilə hesablaşmalı oldu və öz yük maşınlarına Laçın dəhlizinə daxil olmağı qadağan etdi. Və göründüyü kimi İranlılar həm də Yoruskafan yolunun Qubadlıdan keçən hissəsindən tranzit keçib Ermənistana getməyə görə yol vergisini də ödəməyə qəbul ediblər.